Ölkənin insan kaynaklarından səmərəli istifadə etməyin ən uğurlu formalarından biri əməyin kollektiv ahəngdarlığını yarada və idarə edə bilməkdir. Komanda işi leksik gerçəkliyi olaraq nə qədər yeni bir ifadə olsa da, praktik gerçəkliyi olaraq az qala insanlıq tarixi üçün bir başlanğıcdır. İnsanlıq tarix səhnəsinə komanda şəklində çıxıb. Dünyanın 7 möcüzəsi adlandırdığımız bütün tarix abidələr məhz tarixdəki komanda işi ahəngdarlığının uğurudur. Hətta bir çox musiqi alətləri, sözlü, səsli, sənət janrları əməyin ahəngdarlığını, komanda işinin uğurunu təmin etmək üçün yaradılmışdı. Komanda işinin təşkili mövcud insan qaynaqlarını eyni məqsədə yönətməkdən başlayır. Hər bir komanda üzvünün fərqli istedad və bacarıqları bu ortak məqsəd uğrunda ayrılmaz şəkildə birləşdirilir. Komanda üzvləri bir-birindən istedad və bacarıqlarına uyğun şəkildə asılı olmalı, təcrübələrini bölüşməlidirlər. Komanda daxilində ortak liderlik ruhu hakimdir. Qərarların qəbulunda söz sahibi komanda üzvləridir. Komanda üzvləri bir musiqi əsərindəki notlar kimi bir-birinə cavabdehdilər. Komanda işinə insan orqanizminin özü kimi baxmaq lazımdır. İnsanın yaşaması ayrı-ayrı istedad və bacarığa sahib orqanların komanda işinin nəticəsidir. Bu orqanlar arasında ahəngdarlıq pozulduqda yaşam bitir. Eyni aqibət bütün kollektiv şəkildə görülən işlərə də aiddir. Komanda çoxlu başı, çoxlu əlləri, çoxlu ayaqları olan bir bədən deməkdir. Belə bir varlıq ahəng qanununa tabe olmalıdır. Komanda öz dirijorunu bir əl hərəkəti ilə anlayan orkestr deyilsə bir xaosdur.